azərbaycanlıların, eləcə də xarici turistlərin qış fəslində istirahət üçün ən əlverişli məkanlarından olan Tufan Dağ Xizək Yayqış İstirahət Kompleksidir. Tufan Dağ Xizək Yayqış İstirahət Kompleksi gün ərzində 3000 nəfərə xidmət göstərmək imkanına malikdir. Qəbələ şəhərindən təxminən 4 kilometr aralıda yerləşən Tufan Dağın əhəmiyyətini artıran mühüm amillərdən biri də burada turistlərin trassa sistemini özlərinə uyğun seçmək imkanlarının olmasıdır. Yəni hər bir qonaq enmə zolağı maililik və çətinlik dərəcəsinə görə trassa seçə bilər. Turistlər üçün xizəklərin satışı və kirayəsi xidmətləri Riverside Kanat xəttinin aşağı stansiyasında göstərilir. Tufan Dağ Xizək Yayqış İstirahət Kompleksində hazırda 4 kanat yolu istifadəyə verilib. Hər kanat yolu digər kanat yolu ilə əlaqəlidir. Burada ilin bütün fəsillərində kanat yolu ilə gəzintiyə çıxmaq mümkündür. Dağda xizək sürmək istəyənlər üçün hazırda müxtəlif turlar təşkil olunur. Tura qoşulmaq istəyənlər 30 manat ödəməlidirlər. Bu qiymətə qidalanma, nəqliyyat, müxtəlif ekskursiyalar və fotosesiya daxildir. Tufan Dağ Xizək Yayqış İstirahət Kompleksi həm də qonaqlara yay fəslində xidmət göstərəcək. Belə ki, Dağ Xizək İdman bazasının yaxınlığında yerləşən Qafqaz Resort Otel Kompleksi 3 otel binasından, spa mərkəzlərindən, əyləncə parkından ibarət olmaqla yay istirahəti üçün bütün imkanlara malikdir. Sevinç İskəndərova, Nail Babayev, Azərtaş.